Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Hansı əlamətlər uşaqlarda koronavirusun göstəricisidir? Açıqlandı. Uşaqlar peyvəntlənmədiyi üçün risk qrupuna daxildirlər. Mətbuat az xəbər verir ki, bunu ARB24-ün gündən verilişinə açıqlamasında Səhiyyə Nazirliyinin baş pediatri Elçin Rəhimov deyib. Peyvəntlərinin tədbiqi böyüklərə şamil edilir. Buna görə də böyüklər daha az xəstələnməyə, uşaqlarda isə bu xəstəlik görünməyə başladı. Lakin fəsadlar və şikayətlərə baxdığımız zaman, uşaqlar böyüklərdən fərqli olaraq xəstəliyi daha yüngül keçirirlər. Təxminən uşaqların 84-85% xəstəliyi ya yüngül, ya da simptomsuz keçirir. Amma bu hər zaman belə olmur. Uşaqlarda qızdırma, öskürək, mədə-bağırsaq pozuntuları müşahidə edə bilərik, deyə o bildirib.